Ankara'da növbə çəkən polis naryadı, sürücüsünün hərəkətlərindən şübhələndiyi lüks BMW-ni saxlayıb. Virtual Azorq Türkiyə kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, dekabrın 16-sında gecə səhərə yaxın Ankara küçələrinin birində həmin şübhəli avtomobili saxlayan polislər axtarış zamanı çoxsaylı silah-sursat və kokain aşkar ediblər. Avtomobilin sürücüsü adı açıqlanmayan Azərbaycan vətəndaşıdır. Avtomobildə onun sevgilisi olduğu bildirilən, adı açıqlanmayan qadın da olub. Polislər tərəfindən aparılan axtarış zamanı avtomobildə Sig Sauer markalı 11 ədəd tapanca, onlara aid 12 güllə darağı və 1 kg 160 qram ağırlığında kokain tapılıb. Azərbaycan vətəndaşı və onunla birlikdə olan qadın saxlanılıb. Ankara polisinin mütəşəkkil cinayətkarlıqla mübarizə şöbəsinə aparılıb. Silahların avtomobildəki gizli saxlanıc yerində aşkarlandığı bildirilir. Həmin saxlanıc yeri avtomobilin arxa şüşə silgəcinin motoruna birləşdirilmiş xüsusi mexanizmlə açılırmış. Polis bu gizli mexanizmi axtarış zamanı aşkar edib.